en büyük bayramımız, gelmiş geçmiş Azerbaycan Türklüğü'nün en büyük bayramı kutlu olsun değerli merasim iştirakçıları, ziyaret iştirakçıları. Azerbaycan Demokratiya və Rifah Partiyasının bir qrup fəalı 28 May Cumhuriyyət gününü Azərbaycan Xalq Cumhuriyyətinin yaradıcısı Məhəmmədəmin Rəsulzadənin Novxanı kəndində olan abidəsi qarşısında qeyd ediblər. Tədbir zamanı 1918-ci il tarixindən və qurucu babalardan söz açılıb. Çıxış edən Azərbaycan Demokratiya və Rifah Hərəkatının idarə heyətinin üzvü Rüfət Muradlı o dövrün çətinliklərindən və bugün Cumhuriyyət dəyərlərinin xalqımız üçün olan önəmindən danışıb. Bugün 28 maydır. Azərbaycan Türklüyünün qürur günüdür. Tam 104 il bundan öncə Tiflisdə Cumhuriyyət elan olundu. Həmin Cumhuriyyət ki, Cumhuru yox idi. Həmin Cumhuriyyət ki, onun arxasında dayana biləcək xalq belə formalaşmamışdı. Amma kimlər onu formalaşdırdılar? Başda Məhəmməd Əmir Rəsulzadə, milli liderimiz, Azərbaycan Xalq Cumhuriyyətinin banisi Məhəmməd Əmir Rəsulzadə olmaqla sayları bir neçə onluğu təşkil edən o kişilər. Adlarını qeyd etmək özümə borc bilirəm bəzilərinin. Əlmərdan bəy Topçubaşı, Fətəli xan Xoyski, yeri gəlmişkən, dünən Fətəli xanın da doğum günü idi. Bu münasibətlə də bir daha sizləri təbrik edirəm. Nəsib bəy Yusufbəyli, Həsən bəy Ağayev, Xosrov bəy Sultanov, Məlik Yeganov, Peypinov. Yəni adlarını burada sadalaya biləcəyimiz təxminən 96 kişi idi. Onların da 40-40'a yaxını sona qədər Cumhuriyyət dəyərlərinə sadiq qaldılar. O Cumhuriyyəti bizə ərmağan etdilər. Əgər Cumhuriyyət yaranmasaydı, bizim taleyimiz necə olardı? Sırağa gün Azərbaycan Tarixi Muzeyində Profesor Solmaz Toydinin çox maraqlı bir mühazirəsinə şahid oldu. Mühazirədə göstərilirdi Azərbaycan Xalq Cumhuriyyətinin yerləşdiyi ərazidə, yəni 114 bin kvadrat kilometr ərazidə ola biləcək 1918-ci ildə hansı dövlətlər formalaşa bilər? Təsəvvür edin, bugün Azərbaycanın şimal-qərb hissəsi Gürcüstanın, cənub-qərb hissəsi Ermənistanın və mərkəz və şərq hissəsi Rusiyanın payına düşürdü. Yəni Azərbaycan adlı dövləti bizə o kişilər qaytardı. Bugün bizim taleyimiz necə ola bilərdi? Rusiyada yaşayan Türk xalqları kimi, o muxtar qurumlar kimi. Məhz Azərbaycan adlı dövlətin yaradılması ilə biz bugün müstəqilliyimizi qeyd etdik. Problemlərimiz çoxdur. Cumhuriyyət ideallarımız bugün istənilən şəkildə dəyərləndirilmir. Söhbət millətdən getmir. Millətin dəyərləri, millətin cumhuriyyətə verdiyi dəyərlər hər zaman ülvidir, hər zaman yüksəkdir. Amma rəsmi şəkildə cumhuriyyət öz qiymətini ala bilməyib. Cumhuriyyət xadimləri öz qiymətini ala bilməyib. Nə yazık ki, bugün Azərbaycanda yeganə abidəsi məhz doğulduğu Novxanı kəndindədir. Amma Rəsulzadə nəinki Novxanıya, nəinki Azərbaycana, nəinki Turana, Rəsulzadə bəşəriyyətə sığmayan bir şəxsiyyətdir. Onu oxuduqca, onu araşdırdıqca onun nə qədər möhtəşəm şəxsiyyət olduğunu bir daha görürsən. Hansı şəraitdə yaradıldı Azərbaycan? Hətta qonşu İran, o zaman Qazar türkləri idi hakimiyyətdə, Azərbaycan adına qarşı çıxdılar. Hamısının qarşısına kim çıxdı? Başda Məhəmməd Əmir Rəsulzadə. Yenikinin qarşısına kim çıxdı? Başda Məhəmməd Əmir Rəsulzadə olmaqla cumhuriyyət qurucularımız. Yəni bugün əgər varıqsa, biz onlara borcluyuq. Mən bayaq dedim, bir daha təkrar edirəm. Rəsulzadə öz əsərində 1925-ci ildə İstanbulda çap olunan İstiqlal Məfkurəsi və Gənclik əsərində deyirdi ki, Rusiya idarəçiliyindəki müsəlmanlara Türk adını dedizdirmək qazanılmış davadır. Ayrıca Azərbaycan adı da qazanılmışdır. Yəni bugün millət olaraq doğru düzgün adımız varsa, yenə onlara borcluyuq. Bugün Azərbaycan adını onlara borcluyuq. 1995-ci il konstitusiyasında edilən o stalinçi dəyişiklik dərhal ləğv edilməlidir. Mən düşünürəm ki, bu da bizim bir tələbimiz olsun. Bütün adiyyətçiləri, bütün cumhuriyyət dəyərlərinə sadiq olan hər kəsi, bütün rəsulzadəçiləri, rəsulzadə elçivə ideallarına sadiq olan hər kəsi bu münasibətlə təbrik edirəm. Və sonda Ölməz Xəlil Rza Ulutürk'ün rəsulzadə haqqında bir beytini demək istəyirəm. Ön cəbhədə addımlar, dahi Məhəmməd Əmin, qəti qələbəmizə o əmin, biz də əmin. Əmin olaq qələbəmizə, uğur olsun. Rəsulzadə! Rəsulzadə! Rəsulzadə!